Salam aleyküm əziz dəyərli izləyicilərimiz. Sizə 6-cı mikrorayonda bir ev təqdim edirəm. Ekrana yaxın əyləşin. Mənzilimiz tam təmirlidir. Bu gün təmirdən çıxıb. Gördüyünüz kimi lüstrlər və dekorativ ağaclardan belə daraq düzəlibdir. Bura televizorun yeridir. Yəni bura zaldır. Studiya mətbəxdir və bura mətbəximizdir. Gördüyünüz kimi mətbəximiz axıra qədər yığılıb. Tam təmirli vəziyyətdə dizaynla təmir olunub və bura isə mərmərdir. Gördüyünüz kimi qazı və aspiratoru öz qaydasında tam təmirli vəziyyətdədir. Bura eyvanıdır. Burada qəşəng götürüb qəşəng çay içə bilərsiniz və şəhərə seyr eləyə. Bu yaxınlığında Nəsimi metrosudur. Əllər bərpasının tam yanıdır. Qapılarımız da gördüyünüz kimi ağ qapılardır. Ruskalar yəni dəyişdirilib. Tam təmirli vəziyyətdədir. Bura isə yataq otağıdır. Burada da həmçinin daraqlardan istifadə olunub və lüstrdə quraşdırılıb. Bir dənə yalnız pərdəsi qalıb. Pərdəsi də inşallah sabah asılacaqdır. Burada yalnız bir dənə kombi, bir də radiator ala biləcəksiniz. Çünki ev sahibi onu qiymətdə çıxacaqdır. Görürsünüz, kombinin yeri və qazı hamısı öz qaydasındadır. Burada eyvanıdır. Çox gözəl eyvanı var. Gələcəkdə istəsəz, yəni buranı letni mətbəx də eləyə bilərsiniz. 8 mərtəbəli binadır, super binadır. Gördüyünüz kimi tam təmirli vəziyyətdədir. Və bura koridorudur. Buradan çöldən giriş, sanitar qovşaq, yataq otağı və zaldır. Zal studiya mətbəxdir. Bura isə mənzilin sanitar qovşağıdır. Gördüyünüz kimi tam təmirli vəziyyətdədir. Koridor, sanitar qovşaq hamısı istipoldur. Burada belə, yəni belə projektor taxıbdır. Yəni çox belə gözəl. İşıqlarına baxın. Aha, belə. Çox gözəl. Yəni təmir olunmuş bir mənzildir. Burada da şunu sorudur mənzildir. Belə dəyərli izləyicilərimiz 8-in 7-sidir. Sənəti müqavilədir. Və qupça inşallah mayaya veriləcəkdir. Tam təmirli vəziyyətdə pərdələr, 3 dənə pərdədə asılacaq. Bir dənə radiator və kombi, yəni onu alan şəxs özü alacaqdır. 138 manat, 138 min manat dayıcı. 138 manat özdə, 138 min manat deyilir və qiymətə də indirim olunacaq inşallah. Kanalımıza abunə olun. Takip düyməsini basmağı unutmayın və yeni mənzillərdən yenə qarşınızda olacaq. Sizdən satışda olan mənzilinizi bizə müraciət edib satışını reallaşdıra bilərik.